Şəkidə isə kiqboksinq idman növü üzrə narkomaniyaya yox deyək detvisi altında yoldaşlıq görüşü keçirilib. Görüşdə Bakıdan və Şəkidən olan idmançılar iştirak ediblər. Yarış 10 və 18 yaş aralığı olan idmançılar arasında baş tutub. 40 nəfərə yaxın idmançı qəlibiyyət uğrunda mübarizə aparıblar. Sonda qalib olan iştirakçılara diplom, medal və fəxri fərmanlar təqdim olunub. Yarış keçirməyin əsas məqsəd e, narkomaniyaya yox demək, gənclərimizi sağlam həyata uyğunlaşdırmaq cəhdlərimiz, əlbəttəm.